Salam dostlar, necəsiniz? Yenə mən, Əli Fateh. Amma bu dəfə Qalaktikadan gəldim. Çünki bugünkü filmi Qalaktikadan oynayan bir astroloq üstündə gələn kiklikos haqqındadır. Təbii ki, bizim bu meymundan danışılmayacaq. Bu meymun çox balaca Jim Carrey'nin meymunudur. Bizimki böyük bir gorildən söhbət edəcək və Godzilla adlı bir dinozavr balıq tipi bir adam. Yəni, heyvanlar. Bizim bu gorilimiz o qəşəy oyaqlar şəkildə hazırlanmış bir meşədə yaşayır, amma hələ də dullum bilmir ki, bu yapay meşədir. Özünün hər gün oturur, bir dənə nərildir ki, bunun nərildisinə baxın, ağac boyudur. Həm ağacın ölçüsünü nəzərə alsaq 100 metrdir. Yəni, onun bir dənə ağzının nərildisi 100 metrdir. Bunu qəfəsə saxlamaq olar. Bu durur qəşən gedir, qəşən əsniyə, poposunda qaşır, kiçir və poposunda qaşır. Yəni, filmdə bu gör hansı incəliklərə fikir verir və məntiqsiz, məntiqsiz. Bu çimir. Amma ki, o normal bir duş o yerinə şaralə də çimir. Yəni, bu boyda qorur, bizim o duşumuza girməyəcək xaraldə. Bizim bu balaca cümbüşmüş də, uşağımız da bu qorurun o gəlib meşəsinə ölür ki, onu hədiyə düzəldir. Çıxı gedişində məşğul oldu a balada. Nəşim, bu qorunlu içində yeməyi yiyir, qəşək özü yüksün yeməyi yiyəndən sonra ağacı çıxardır ki, o dişini zubasızqa kimi təmizləsin. Fikir verin, o çıxardır, ağacı çıxardır, qəşək təmizdir, orasını, burasını təmizdir, iti şəklində eləyir və zubasızqa kimi istifadə edəmək istəyir. Amma bunu dünya mediyası tutur ki, ağızları kəsir, dünyaya ziyan vurur və bu ziyan vurma nəticəsində bunu həbs edirlər, aparlıq həbsxanaya. Fikir verin. Qollarla da bağlayırlar ki, meşələrimizi qırır. Sağ lazımdır o ağacı çıxardırsan, özünüzü yaşayırdın da orada. Boşun, bunu dənizlə aparırlar. Bu cəmin də tarasətinə baxır, bu böyük qoruyla apara bilir. Neysə, videomuz hərdən donur, onu özüm eləmişəm, yaxşı eləmişəm, neysə. Bizim bu şəhidiyyətimiz onu müşahidə edir, amma adamların xəbəri yoxdur ki, dənizdə bu qoruyla şeydə boyda olan bir dənə dinozavr tipli balıq da var. Bu qorulu bir dənə mənə maraqı gəlmiş. Bu zəncirləri bu qıra bilmir, yəni. Bu poxu adam boyladı. Bu zəncirlər o qıra bilməyəcək, yəni. Bu maraqı gəldi, boşum. O qorulun beyni söndü və bütün samolatları bir-bir tolladı. Bu da qaşımıza baxdım, özünü qurtardı. Fiyo, uçdu getdi. Yəni, bu, o canını qurtardı. demək, suyun altından da bu dinozavr tipli balığımız o gəlir, Godzilla adlı, ləqəbli və bunlar vəsaqlar birbirlərə, PUBG-də atdığımız o kimi vəsaqlar. İndi bilə hansı qarib o gələdir və dünyanın içindən sıçırlar kanka bu vəsəkləri ilə. Bizim qorilimiz balığa geçən bir dənə F-16 toluyu Recep demişkən, ne də deyir Recep? Gölge olur çınar altı, sağa girsin F-16. Abi, eynən o şey F-16'nı toluyu düz balığın üstünə, güf. Yəni belə, balıq da qarşılıq verməyəsin, çıxır qəşək gəmin üstünə, yəni çox maraqlıdır, gəmi ikiyə ayrılmır, yəni bilərdik ki, o gəmi bomba şeydir, arkadaşlar, yəni. Bu buna bin, iri başlayır, burada yumruqlaşmalar. Bu buna yumruq, o ona yumruq. Heç heyvanlar da yumruqla vuruşar. Yəni, indiyənə qədər bir meymunun yumruqla vuruşduğunu görmüşdüm. Amma ki, balığın, dinozavrın yumruqla vuruşduğunu görməmişdim. Yəni, bu da bir fantastikadır, amma maskalar taxmayıblar. Yəni, bu qarantin rejimlərindən bir növ ihlal edir. Və atır dənizə qəşək, onun ki, gedir ətdi. Bunu səhralıqla da eləyə bilərdir, qəşək sahil heç bir ziyan olmadı. Amma yox, cəmat onu görməli də xəb. Bu gülləli ilə balığı. Balığı gülləli, balığı deyə qəşək qarşılıq verir, cəmini ikiyə bölür, ağzını əsir. Neysə, baxışlıyır. Demək, bunlar indi dənizdən sonra gəlirlər şəhərə vuruşmalar. Və bu qardaşlarımız da bizim o balığı dəngilişlarımız da nəsə eləmək istəyirlər. Amma meymun gəli əlinin izini tapır. O qaldırır, o qocadan qaldırır ki, hələ indi də başladım mən danışmağa. Neyəsə, əziz arkadaşlar, sağ olun, hoşça qalın, filmimiz burada bitdi. Amma çox mənasız bir filmdir, yəni o qədər mənalı bir film o deyil. Yəni, Godzilla qoyur, o büyüdə geçəfər, yəni mənasızdır. Yəni, bu büyüdə filmi 160 milyon dolar xərcləmək çox mənasızdır. Sağ olun, hansı dublaj istəyirsinizsə, yorumları yazmağı unutmayın. Bye-bye.